اللهم رب شهر رمضان الذي أنزلت فيه افترضت على عبادك في الصيام. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إذا السماء انشقت وأذنت لربها وحقت وإذا الأرض مدت وألقت ما فيها وتخلت وأذنت لربها وحقت يا أيها الإنسان إنك كادح إلى ربك كدحا فملاقيه فأما من أوتي كتابه بيمينه فسوف يحاسب حسابا يسيرا فأما من أوتي كتابه بيمينه فسوف يحاسب حسابا يسيرا فسوف يحاسب حسابا يسيرا وينقلب إلى أهله مسرورا يا أيها الإنسان إنك كادح إلى ربك كدحا فملاقيه
فأما من أوتي كتابه بيمينه فسوف يحاسب حسابا يسيرا وينقلب إلى وأما من أوتي كتابه وراء ظهره فسوف يدعو ثبورا فَسَوْفَ يَدْعُو ثُبُورًا وَيَصْلَى سَعِيرًا إِنَّهُ كَانَ فِي أَهْلِهِ مَسْرُورًا إنه ظن أن لن يحور بلى إن ربه كان به بصيرا فلا أقسم بالشفق والليل وما وسق والقمر إذا اتسق لتركبن طبقا عن طبق فما لهم لا يؤمنون وإذا قرئ عليهم القرآن لا فلا أقسم بالشفق والليل وما وسق والقمر إذا اتسق لتركبن طبقا عن طبق فما وإذا قرئ عليهم القرآن
بل الذين كفروا يكذبون والله أعلم بما يوعون فبشرهم بعذاب أليم. صدق الله العلي. بسم الله الرحمن الرحیم. الحمد لله رب العالمین و صلی الله علی اشرف خلقه ابی القاسم المصطفی محمد. وعلى أهل بيت المنتجبين ولعنة الله على مؤانديهم أجمعين آمين يا رب العالمين. أما بعد، قال الحكيم في قرآنه العظيم: شهر رمضان الذي أنزل فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان. إن آيات لمسون عالم صفا تمام خلق چون امده مقصدا جلمه گناه سخر ولیکن دعای ورد امید اللهم كرم جر ايلمسون درتلر دواج المد يا كريم الله يا رحيم الله يا کریم الله یا رحیم الله. اللهم عجل فی فرج سیدنا و مولانا الحجة ابن الحسن. اللهم تعال آغامز امام زمان علیه السلام فرزنده تعجیل نایت لسین که دنیانن صفاسی بشرین مختداسی و بütün خستلکلرین دواسی اللهن حجتینن جلمینند. الله اونن جلمین تز و بیزی اونن اسکرلرینن قرار ورسین. صلوات احسان الیه اجازه سرم سرورلرمدن موضوعمز به هاختادی تأثیر شهر رمضان فی حیات الانسان. مبارک اوروشلوق آیینن اثری انسانن حیاتیندا نه اولمالیدی و کیچن جلسده و کیچن سوهبتلرمیزده عرض اولوندی کی انسانن حیاتی و انسانن یاشایشی باشقا بیر حیات و یاشایشدی. چون عالمده Allahın Qur'anından və bəşərin təcrübə olan elmindən faydalanır ki, tək insanda olan həyat da bizdən sonra quşlar da yaşayır, dənizdə balıqlar yaşayır,
onların hamısının həyatı var ki, Qur'an-ı Kerim buyurdu, insanlardan əlavə bir həyat-ı nəbati var. Dünən misal vurduq, yeri. Və bir həyat-ı heyvani var, bütün bu aləmdə yaranmışlar. İnsan da onlarda müştərəkdir. Yəni, o cür ki, ağaçlar yeçəlir, bizim də cisimimiz o cür yeçəlir. Amma ağaçlar bir müddətdən sonra daha yeçəlməz. Biz insanların cismi yeçəlməz, ona deyirlər nəbati həyat. Vəli ruhimiz yeçəlməlidir. Odur ki, o kişinin qonağa gəlmişdi, əlindən gələn gətdi bunlara yetişdi, ən gözəl yeməkləri verdi bunları yiyələr. Bu qonaq da az yedi. Gedəndə qonaq öz sahaba dedi ki, qardaş, sən bizim mərkəbimizə yetişdin, amma özümüzə yetişmədin. Minicimizə yetişdin, amma özümüzə baxmadın. Dedi, ağ elə mənim olub qalanım sizə qulluq tutmaydı da, mənim əlimdən gələn hər xidmət var idi. Burada sən bizim cismimizə yetişənləri çox çalışırdın. Cismi insana mərkəbdir. Necə biz maşınları alırıq, minirik? Bu cism insani həyata mərkəbdir. Bu günlərin biz bu mərkəbdən ənəcəyik. O iki insana dəyər verir, insanın ruhidir. Və həyat-ı insanisidir ki, insanda ərziş yaradır və dəyər yaradır. Hala budur ki, aya görək bu insanın həyat-ı insanının dəyəri nə qədridir? Neçəyə dəyər? Qiyməti nədir? Bu bir. Aya, bunu biz qazanmalıyıq. Ya Allah o biri həyat-ı nəbatı kimin bizə veribdir və mübarək Ramazan ayının bu insani həyatının dəyərində əsəri nədir? Dünyada hər bir zadın qiyməti vardır. Amma dünyada bu qiymətləri fəqət insan başa düşəndir. Ayrı bir yaranmışlar bilməz də onların dəyəri nədir. Siz ələn tavus quşun gətirin, o biri quşun yanında qoyun. Tavus quşu ona deməz ki, mən səndən bahayam. Ya bir oxuyan quşu gətirin, oxumayan quşun yanında qoyun. O deməz ki, mən səndən bahayam. Çün onların heç biri öz dəyərlərin bilmirlər. Aləmdə və dünyada fəqət insandır ki, öz dəyərindən baş tapar. Və insan əgər öz dəyərin bilsə, onun həyatı dəyərli olar. Yoxsa o da elə söhb durar, axşam qayıdar evə, ömür başa gələr, görər ki, heç zat qazanmayıbdır. Mən dam işləmişəm, damı teyxab biz işləməmişik ki, dünyada bəzi-bəzi yaranmışlar var, kiçik bir yaranmışdılar. Amma onlara Allah o qudrəti veribdir, özlərinə dam işləyirlər, yuva işləyirlər, bəşərin əqli onda heyrandır. Ki, Həzrət-i Süleyman, ki, Allahın səlamı olsun ona və Allahın səlamı olsun Peyğəmbərə və Ali Peyğəmbərə və Həzrət-i Süleymana, Həzrət-i Süleymanın əsasının için yiyən ki, Fars dilində deyirlər Muryana, şayəd Azəri dilində biləs, nə edirlər? Termit. Bu ağaçların içində də bəz vəxt düşərlər, yer elərlər, ağaçları yiyərlər. Onların bir xüsusiyyəti vardı. Onlar bəz vəxt yer altında özlərinə yuva dürüst edirlər, 10 mərtəbə yuva dürüst edirlər, danışməndilər deyirlər bu elmidə işləyən insanlar. O 10 təbəqəni dürüst edirlərindən sonra 10 mərtəbəni. Ona bir ağız qoyurlar, bəz vəxt ehtimal verirlər, yağış yağa sel gələ, onların yuvasını uçur da. Sel ki istəyir gələ, onun məmuru var, o yuvanın ağzını bağlayır, qalanı rahat yaşasın. Sel nə qədə hillədir də sınmır, gedər qalar, torpaq su gələr üstün alar, yuvanı açarlar, oradan gələrlər yuxarı. Nə universitə gedibdi, nə dərs oxuyubdi, bir övdür üst eləyib, sel də gəlir, uçurtmur. Bu dəyək elə biz deyək, bizim bilməyimiz bizə dəyərdir. Yox, insan hər bilmək insan üçün dəyərdir. İnsan gələk öz qiymətin tanısın ki, Əli əleyhissalam buyurur. Hər insan öz qiymətin bilməsə, o cahildir. Kəfə bil mər'i cəhlən, ən la yərfə qədrə. İnsan bilsə ki, insanı həyatın dəyəri nədir, daha onu ucuz satmaz. Dünyada heç yaranmış öz qiymətin bilmir. Odur ki, Allah Quranda buyurur, buyur, mən bunları gözəl yaratmışam, rəhbərəh yaratmışam. Hərəsinin bir rəngi vardı, insanı, ağaçları, meyvələri. Və ənzəlnə minəs-səmâi mâən, fəəhələm tərə. Ənzəlnə minəs-səmâi mâən. Quranda buyurur, görmüsən, biz göydən suyu nazil eləmişik, suyun rəngi yoxdur, su elə birdir. Fəəxrəcnə bihi səmərat, müxtəlifən əlvanu. Amma dünyada nə qədər rəhli meyvələr vardı. Nə qədər rəngli yarpaqlar vardı, nə qədər dünyada rəngi bir yemələr vardı, amma heç biri öz qiymətini bilmir. Zəfəran bilmir özünün qiyməti neçədir.
Bu insandır ki, həyatı insanı baş tapar qiyməti nədir və dəyəri nədir. Onların hamısını Allah buyurur, yaratmışam və minəl cebal, dağları yaratmışam. Codədun, bəyzun, homurun, dağların qırmızısı var, ağı var, bəzi qızıl dağıdır, bəzi torpaqdır, bəzi bu damları ağardan, mədənlərdəndir. Amma heç biri öz qiymətin bilmir, heç biri öz dəyərin bilmir. Amma onların da hamısını Allah insandan ötürü yaradıbdır. Və xələqələkum mavfil ərzi cəmiya. Yəni nə? İcazə verin, bir az bu sözü açıram. Yəni, qızılın əgər dili olsa, səni mən ki, mağazanın qabağından soğuşanda budur, həsrətlə baxırıq, deyirik, kaş bu qızıllar mənim olaydı. Kaş bu dağlar mənim olaydı. Onların əgər dili olsa, onlar bizimlə danışsa, onlar bizə deyərlər ki, biz səndən ötürü yaranmışıq. Kaş sən bizə bir baxıydın, biz sənə aşığıq, sən özgələri əxtərisən. Niyə? Çün Allah bizim hamımızı səndən ötürü yaradır. Sonra Allahümü Teala Qur'an-ı Kerimdə buyurur, bu həyat-ı nəbatidən əlavə həyat-ı heyvanı da o cürdür. Və minən nas, ağ yaratmışam, qərə yaratmışam, hərə bir dil danışan yaradıb. Bunlar da bizim möcüzəmizdir, Allahın əzəmətidir, Allahın qudrətidir, Allahın elmidir. Ta dünyaya bilinir ki, mənəm sizi yaradan. Və sonra buyurur ki, və dəvab, vəl ənam, bağışlayın, fil öz yekəliyinə baxır, deyir, heylə, hər nə var, məndədir. Amma fil bilmirdi ki, məsələn, bu qərə quşların, ki, Qur'an-ı Kerim biləsindən ad gətirəndə, əbabil quşu ad gətirib. Fil öz yekəliyinə baxıramış, bilmir ki, onun dəyəri nədir. Üçün onların dəyərləri öz əllərində deyil, onların dəyərləri qeyri-ixtiyarıdır. O da Əbrəhə gəlir, Allah evin uçurda, Qur'an qura, ələm tərə keyfə fəələ rabbukə bə əshabil fil. Filləri minib gəliblər. Amma bu belə bilirdi ki, o qudrətin sahibi də ondan güclü bir şey yoxdur. Bu da insan fikridir, belə bilirdi, o güclüdür. Amma Allah mütəal buyur ki, sən yekənimin, mən kiçiki gətirəcəyəm. Bu mübarizədə görə kim piriz olsun? Orada ki, Cənab-ı Əbdülmuttalib, Peyğəmbərimizin böyük babası. Vaxtı gəldi Əbrəhənin yanına. Əbrəhə Cənab-ı Əbdülmuttalibi görəndə Əbrəhənin canına bir üşütmə düşdü, qorxu düşdü və bu da Allahın qudrətidir. Mömin insanlardan Allah qeyri-möminlərdə qorxu qərar verir. Çünki mömin Allahın hüccətidir. فَإِنَّ الْعِزَّةَ لِلَّهِ وَلِرَسُولِهِ وَلِلْمُؤْمِنِينَ İzzət möminininkidir. Mömin əgər özünü tanısa, öz qiymətini bilsə. Cənab-ı Əbdülmuttalib ki, əyləşdi, Əbrəhə gördü, danışa bilmir bu kişinin yanında. Əbrəhənin bir ağ fili var idi, nökərlərinin birini göndərdi, dedi, get o ağ fili gətirginən, o fili mən hər moğa ürəyimə qorxu düşəndə onu gətirərdim, onu örgətmiş edilər, o bir cür hərəkətlər özündən yaradardı, bu Əbrəhə öz-özünə güc tapardı, biraz ürəyi dincələrdi. Filban, yəni fili saxlayan getdi fili gətsin ki, Əbrəhənin yanına Əbdülmüttəlib ondan qorxa, ağ bir filidi, biraz qalanda fil özün çəkdi, o filçinin əlindən aldı. Aldı, hamısı qorxuşdu. Amma qaça-qaça o yekəlikdə heyvan gəldi Cənab-ı Əbdülmuttalibin ayağının qarşısında yatdı yerə. Və üzün qoydu Cənab-ı Əbdülmuttalibin bərabərində yerə. Əbrəhənin qorxusu bundan da artıq artdı. Bu kimdir? Bu axsaqqal kişi. Bunda bu nuraniyyət, bu işıqlıq yaranıb. Bunda bu mənəviyyət yaranıb. Mən ki, heç mən bundan hesab aparıram, bəlkə fil də bundan hesab aparır. Sonra üzün dolandırdı buna ki, ay kişi, hər nə məndən istəsən, istəcəklən, mən sənin qulluğundayam, mən sənin fərmanındayam, hər nə istəsən, Cənab-ı Əbdülmuttalib buyurdu ki, sənin əskərlərin bizim bir neçə dəvələrimizi tutublar, bizim dəvələrimizi verginən. Əmrəhə güldü, güldü, gülərindən sonra Cənab-ı Əbdülmuttalib buyurdu, niyə gülüsən? Dedi, mən səni böyük bir insan bilirdim, böyük bir kişi bilirdim. Amma heyf olsun, istədi gün diləyin çox kiçikdir. Mən gəlmişəm bu övü sürdam, Kəbəni, Allahın övün. Mən də deyirəm ki, sənin ürəyivə düşəcək mənə deyəsən ki, xahiş edirəm, səndən təqazə edirəm, sənə yalvarıram bu övü sürtmə günən. Cənab-ı Əbdülmuttalib, o cür ki, dinc otumuşdu, çox rahat, buyurdu ki, Ənə Rabbul Ebel, yəni mən dəvələrin sahibiyəm. Vəlil bəytə Rabbun səyəm nə oh. Övün özünün sahibi vardı, mən orada xalat eləvərəm. Cənab-ı Əbdülmuttalib ki, hərəkət elədi, buyurur Əbu Talibə, buyurdu, oğul çıx cinən, Əbu Qubeys dağına görür, nə görürsən, çıxdı, dedi, ağa, bulut kimin bir qərə gəlir. Çox keçmədi ki, Qur'an-ı Kerim buyurur, Ələm tərə keyfə fəələ Rabbukə bə əshabil fil, Ələm yəcəl keydəhum fi təzlil, fə
فَرْسَلَ عَلَيْهِمْ تَيْرًا Əbabil, əbabil quşların göndərdi, o böyük fillər quşların bərabarında kiçildilər. Bunlar Allah bizə istəyir ki, ey insan, bunu sən başa düşərsən. Bunu özgəsi başa düşməz. Heç o əbabil quşundan o güc var idi, nə bilərdi ki, o gəlib filə qələbə salacaq. Amma insandır ki, eləyə bilər, burdan bir inama yetişsin. Mənim Allahım bir Allah deyil. Quşu filə qalib eləyən Allahdır. Kəş mən ona qulluq eləyəydim. Amma bütün dünyada onlar ki, insanı həyat var, bızır fikir edərlər. Amma adamın insanı həyat olmayanda deyər, hey, elə yox, mənim gücüm belədir, mənim pulum belədir. Amma Qur'an buyurur, o cür deyir. İnsandır ki, öz dəyərini bilir. Bilir, hamızat ondan ötü yaranıb və onun ixtiyarındadır. O, əgər istəsə, Allahımı Teala o istədiyin verəcək. İnsandır ki, fəqət öz həyatından əldən getməyindən qorxur. Ayrı bir yaranmış ölümdən qorxmur. Ələn siz, məsələn, toğuqlar ölümdən qorxur, quşlar ölümdən qorxur. Amma bizik ki, ölümdən qorxuruq. Və insandır, Qur'an-ı Kerim vurur ki, Qur'anda, mənim Peyğəmbərim bunlara deyinə, əgər لَوْكَانَتْ لَكُمُ الدَّارُ الْآخِرَةِ اِنْدَ اللّٰهِ خَالِسَمْ فَتَمَنَّوُ الْمَوْتِ اِنْ كُنْتُمْ صَادِقِينَ Ayrı bir şeylər ölümdən qorxmaq üçün bilmirlə ölüm nədir. Amma ey insan, sən bu həyatın əldən getməyindən qorxsan, əgər düz yaşasın, bu insani həyatı və yaşayışı əldən verməsən, ölüm sənə heç problemi yoxdur. Həzrət burada, əl-mautu rahatul mumin. Elə bilsən bir qapıdır, açılır və keçsən o ana. Ki əmirul müminin əleyhissalam vurur, və Allah ibn Əbi Talib avnəsi bil-maut, minət tifli bəsədi ummi, andolu Allaha əlim, əli, ölümə uşaq nənənin döşünə həsrət çəkən kimin o cürdür, mənusdur, yəni ondan qaçmır. Bəli, insan əgər həyatı insanısını saxlasa, bu cürdür. Odur ki, hey, dünyada bir çalışırıq, bəlkə ölməyək. Çünki adam həyatının qədrini bilir. Dünyada insani həyat çox dəyərlidir. O qədər dəyərlidir, heç qardaş razı olmaz, qardaşı həyatından bağışlasın. Bəli, məgər bu iki bir xeyri bir əməl ola, İnsan orada həyatından keçər və həyatından keçməyə də fəxr eləyər. O cür ki, görürsünüz Züheyr ibn-i Qeyn, Kərbəlayı müəlləyə gələndə İmam Hüseyn əleyhissalamla yoldaş olmaqdan qaçırdı. Deydi, mən istəmirəm, məsələn, davada başım bəliyə düşdün. Züheyr ibn-i Qeyn ta gəldi mənzillərin birində, oturaqların birində İmam Hüseyn ağa ilə onun da oturduğu mənzil, o çöl bir yeri oldu, bir suğun kənarı oldu. İmam Hüseyn əleyhissalam vaxtı bir kəsi göndərdi Züheyrin dalacaq, Züheyr getmirdi. Deyirdi, yox, mən qorxuram, həyatım xətərə düşər. Mən istəmirəm, məsələn, öləm. Amma xanımı hey biləsin, dedi, ki, get gör, Peyğəmbər oğlu nə deyir? Gəldi, bilmirəm ki, nə oldu. Heç neçə dəqiqə çəkmədi, Züheyr əvəz oldu. Qayıtdı və qayıdəndə gülə-gülə gəldi. Xanımı dedi ki, gülüsən, dedi ki, mənə icazə versən, mən istəyirəm gedəm Peyğəmbər oğlunun kənarına. Xanımı dedi ki, əcəb, dedi, burada nə mənə var, devlətim var, bunların hamısından ötürü çalışmışdım. Hamısını verirəm sənə xanım, məni halallə, mən gedim. Xanım dedi, yox, mən razı deyirəm. Xanımın da bəzi bilir də qiyməti nədir. Mən razı deyirəm. Deyə xanım, məcəd dünya istəmsən, dedi, yox. Mənə qol ver Peyğəmbərin yanında. O əbədi həyatda məndən şəfaət edir. Bunların hamısı qutaracaq. İnsan da özünə əbədi bir həyat yaradır. Odur ki, Züheyr malından keçir ki, heç canından da keçir. Ta din qala, din insan pərvəriş verə. İnsan bara gətirə. İnsan bilə ki, mənim qiymətim nədir. O da əmirul müminin əleyhissalam vurur, səmanu əbdanukum əl-cənnə. Ey insan, sənin canının qiyməti cənnətdir. Fələ təbiyuha və qeyrəha. Amma heç yaranmış öz qiymətin bilməz. İnsandır ki, öz qiymətin bilir. Əgər adama bir ölkəni verələr, azdır. Dünyanı verələr, azdır. Niyə? Çünki bunların hamısı qutarandır. Peyğəmbər əyləşmişdi, bir kişi də Peyğəmbərin qulluğunda əyləşmiş idi. Peyğəmbər buyurdu ki, sən bura gəlib gedirsən, amma indiyə çək bizdən bir şey istəməyibsən. Onlar bizdən bir şey istəyəsən. Başın saldı aşağı, dedi ki, Ya Rasulallah, icazə ver, səhər gəlim, diləyimi diliyim. Səhər gəlim, ürək sözümü deyim. Peyğəmbər burada olsun. Getdi, sabah gəldi Peyğəmbərin xidmətinə. Peyğəmbər burada ki, nə istəyirsən? Başın saldı aşağı gələndə, utana-utana, dedi Ya Rasulallah, utanıram deyəm.
Amma Allahdan istədiyinən o dünyada məni səndən ayırmaz. Həzrət buyurdu, bunu sənə kim öyrətdi? Dedi, ya Rasuləllah, dünəndən yatmamışam. Dedim, görüm, nə alım? Nəyi alım ki, mənə barabar olsun? Gördüm, mal qutaracaq, evlad qutaracaq, ömür qutaracaq. Amma dedim, səndən ayrılmı. İnsandır bunu başa düşür. Ayrı bir şeylər başa düşməz ki. Onun için insan həyatında, yaşayışında çalışır özgələrin həyatına özün fəda eləyə, özgələrin insaniyyəti sədəmə lətəmə görməyə. Amma o biri yaranmışlar özür də, quşlar özür də, quş çalışır elə öz qarnı doydu, çıxsın, geçsin. Amma insandır ki, özgələrin fikrindədir. Allahümme Teala Cəbrail ilə Mikailə buyurdu ki, "Enni axaytu beynəkuma." Mən sizin ikinizin arasında qardaşlıq yaratmışam. Və cəaltu umra ahadukuma atval min axar. Birizin ömrün öbürsündən biraz uzun yaratmışam. Hansız razısız, əvəz eləyəsiz, yer bə yer olasız. Dedilər, heç birimiz elə, hər kəsən öz ömrü özünün olsun. Bəd Allahdan əmr olundu ki, "Və axaytu beynə aliyən." Və Muhammed sallallahu aleyhi və aleyhi və sallam. Ali ilə Peyğəmbərin də arasında qardaşlıq qərar vermişəm. Nə cismi, ha, mənəvi qardaşlıq. Çünki cismi qardaşlığın hökmləri var İslamda, o olmaz. Mənəvi qardaşlıq qərar vermişəm. Amma Ali 30 il Peyğəmbərdən sonra bənadı yaşasın. Amma baxın yerizinə, görün necə öd canım Peyğəmbərə qurban eləməyə əlini alıb və Peyğəmbərin yerində yatıb, töküldürə ki, Peyğəmbəri öldürələr. Ali əleyhissalam yatdı Peyğəmbər, yatan yerdə Peyğəmbər Məkkədən gəldi Mədiniyə. Yəni, tökülsələ qoy, məni öldürsünlər, amma Peyğəmbərin canı sağlam qalsın. İnsan həyatında həmişə özün zəhmətə salar, özgələrin problemi həll olsun. Özgələrin həyatında şirinlik yaransın. Fəqət bunu insan bilir. Və bunu ayrı bir yaranmışlar bilməzlər. Odur ki, buyurdu, baxın, Ali yatıbdı və Qur'anda da bu ayə vardı. Və minən nas mən yəşri nəfsu ibtiqə və mərzatillah və Allahu rəufun bil ibad. Bir iddələr canların Allah anan muamil edirlər. İnsandır fəqət bunu başa düşür. Və bu həyat-ı insaniyə uyğundur. Ayrı bir həyatlara xeyr. Amma bu həyat-ı insanı da görək mübarək oruçluq ayının əsərindədir. İnsan niyə bu cür bir Allahla müamilə eləmir? İnsan niyə həyatında özgəni ayaqlayır Allah eləməsin? İnsan həyatında niyə istəyir özgələrin həyatın yırtsın, özü bir məqama çatsın? Biz vaxtı baxırıq, görürük insanın nəfsidir ki, çəkir o yan bu yana. Həvai nəfs və həvai nəfs hamımızda da var. Və ölən günə çəkdə bu həvai nəfsi bizlə vardı. Həzrət buyurdu, "Ədo, ədovvukum." Sizin ən böyük düşməniniz içəridə olan o həvai nəfsidir. Və həvai nəfsin əgər istəyək qabağın alaq, neyniyək? Öz istədiklərimizi görək Allah istəyir ya yox. Mən istədiyimi görürüm, sən də istəsən ya yox. Bəzi vaxt həm mən istəyirəm, həm sən istəsən. Amma Allah istəmir. Bəzi vaxt sən istəsən, mən istəmirəm. Amma Allah istəmir. Milak və o iki insan üçün həyatında ən gözəl yoldur, Allah istəyən gərək milak olsun. Bəli, hamımızın nəfsimizdir. Açsan çörək ye, suvussan su iç. Amma Allah buyurub, mən ki sənə deyirəm, oruç tut, iç məcinə. Oldu Allah. Mən ki sənə deyirəm, oruc ol, ye məcinə. Deyir ilahi, bu nə olar? Buyurur, yavaş-yavaş idmançılar idman eləyən kimin, sən bununla idman elərsən, bir gün böyük bir bəlacələrdə orada imtihan verə bilərsən, orada öz qiyməti bilərsən. İki dənə nöqtə ərz edirəm, çox da yormayın biləcək. Həzrət Yusuf, Allahın səlamı olsun Peyğəmbərə və onun əhli beytinə və Həzrət Yusufə, oturmuşdu bizim suğun qırağında, əlin yuvurdu, baxdı suva. Dedi, elhamdülillahilləzi ləm yəcələni əbdəu. Şükr edirəm Allaha ki, məni Allah əbdi yaratmayıb, aparıb bazarda satalar. Mən qul olsaydım, məni bazarda satsaydılar, hansı yazığın gücü satardı məni alsın. Ləqanə cəvəlu kənan, kənanın əgər dağları qızıl olsaydı, mənim qiymətimi çıxartmazdı. Kim alacaqdı məni? Həzrət Yusuf idi, Peyğəmbər idi. Allah gətdi, neynədi Həzrət Yusufə? İstən deyəm, qiymətin neçədi? Bizə örgədir, ha? Həzrət Yusuf vaxtı qardaşları çıxartdılar, satalar. Həzrət Yusuf dedilər, bu quldur, özü də qaçaq quldur, Əbdun Abiq.
qaçaq quldur. Sonra bir pul verdilər. Qur'an-ı Kerim buyurur: "Və kanu fihi minəz zahidin." Yusufu istirdilər ki, alala, hələ təzə alanda da istəyir pulu versin. Bilmirəm ki, verim ya verməyim. Dəyər bu pula ya dəyməz. Dəyər bu pula ya dəyməz. Burada Yusuf görürsən neçə alırlar bilə o? Amma sənin qiymətin budur. Sənin qiymətini o gün sənə bildirəcəyəm ki, günah istəyir sənin dəyərini əlindən ala. Züleyxa sənin dalınca düşüb və sənin ətəcindən yapışa və mən onda bağlı qapıları açaram sənin üzvə, onda bilərsən ki, sənin qiymətin nədir. İnsan ki, oruç tutur, insan Allaha bəndəlik eləyir, nəfsinin qarşısını alır ki, dayanır və qoymur nəfsi ona qələbə çalsın, ondadır ki, Allah vurur, sənin müştərin mənəm. Sənin mən alacaqam. Mənəm ki, sənə qiymət verəcəyəm. Ondadır insan dəyər tapır. Həzrət Yusufun tək cismi gözəlliyi Həzrət Yusufu gözəl eləmədi. Həzrət Yusufu gözəl eləyən Həzrət Yusufun əməli idi. Və biz insanları da bu dünyada o həyatı insanımızı aydın eləyən əməlimizdi. Yoxsa nə pulumuzdi, nə malımızdi, nə savadımızdi, nə şəhərimizdi, nə kəndimizdi. Biz hər yerdə olsaq buyuq. O həyatı insanıdır ki, insanın dəyərin azaltmaz. Və həyatı insanıdır ki, insanı gətirir, Peyğəmbərin balası ilə yoldaş eləyir. Üç nəfər, bunlar Kərbəlada İmam Hüseyn əleyhissalamı, bayan ki, din yolunda can verdilər, amma İmam Hüseyni başlarının üstündə çağırmadılar. Onların biri Hürr idi. Dedi, şaxı, mən nə eləmişəm? Utanıram. Utanıram, çağıram İmam Hüseyn. Mən İmam Hüseyin balaların qorxdum. Amma bunu mən ərz edirəm ki, qurbanız olum, ağalar, İmam Hüseyin qapısı Allahın rəhmət qapısıdır. O çağırmadı, bəli İmam Hüseyin gəldi. Başını da aldı dizinin üstünə. O deyir ki, adam bəzinə də gecək Hüseyinliyə, gecək İmam Hüseyin məclisinə. O deyir, yox, axı, mən deyəsək günah eləmişəm, yaxsı adam dərdim, indi utanıram denəm. Denən yox, İmam Hüseyin qapısıdır ki, hürri kimin insanı qəbul eləyər, gecək. Buyururlar, bir də İmam Hüseyin qara qulamı idi. İmam Hüseyin əleyhissalamı çağırmadı. Dedi, mən qulam da, atam, anam, heç kəs tanımır kimdir. Mən insaf dəyir İmam Hüseyini çağıram. Amma buyurur, o cür ki, yıxılmışdı yerə, yaralı idi. Ələyax çalırdı. Ata yox idi ki, atasını çağırsın. Ana yox idi ki, anasını çağırsın. Özü də utanırdı Peyğəmbər oğlunu çağıra. O cür ki, yerdə ələyax çalırdı, gördü, birdən bir səs gəlir. Nagihan bir səs gəlir. Və belə xiyal elədi ki, düşməndir gəlib, məsələn, bunu da öldürsün axır nəfəsləri. Sonra gördü bir cüt mehriban əldi. O qara qulağımın başını götürdü, aldı qucağı. Ya bu Abdullah, biz də bu oruz ağız sənin qapıma gəlmişik. Sənə and verir ki, anon zəhrayı mərziyə. Onlar o kərəmli əlləri bu bizə tərəfdə bir uzadasan və bizim də əlimizdən yapışasan. Yüzü qara qapıva qoymuşam yüz yamamla səndən ol qoma bizi yamamla yamamla ağa bilirsən şərmisar və Hüseyin qulam dərcəngəm mindi bir qərar və Hüseyin o qara qulamın başını aldı qucağına İstədə aləm örcədə həyat-ı insaniyən bu buyurur Kərbələdə iki nəfərin üzünə üzün qoydu bir Əli Əkbərin üzünə üzün qoydu bir də bu qərə qulamın üzünə ay məqamı və qurban Hüseyin ay aman Yüzün qoyub yüzünə çəkdi yüzə göz yaş
başını yadına saldı Hüseyin, yoldaki yol yoldaşını. Ah ya Abdullah'ım, sen kulağımın başını aldın dizimin üstüne. Ona bir dua eyledin, ne olar bin o kesilen ellerine bize de bir dua eylesen. Üzüldü Allah'ın dergahına, Allahümme ben yez vezhe, Allah bu kulağımın üzünü ağ eyle. Ya Abdullah, bizim de cümlemiz istiyor bir dua eylesen, biz de yüzümüz ağ olay. Ve tenyeb riha, Allah bu kulağımın ətrin xoş eləm. Odur ki buyurur Kərbəlada şəhidləri dəfn eləyəndə gördülər İmam Hüseynin bədənindən sonra bir bədəndən çox xoş ətr gəlir. Bildilər o qara kulağımın bədənidir. Aduva qurbanım Hüseyn, ey dərdimə dəva Hüseyin, canım sənə fəda Hüseyin, mən bir nəvayəm qıllazər, lütfün elə əta Hüseyin, Mevla Hüseyin, Mevla Hüseyin, ey zade-i zehram Hüseyin. Sallallahu aleykum ya ahle beytin nubuvva. Allah günahlarımızı affelə. İmam-ı zaman onun fərəcində təzil inayət elə. İstəyənlərin sərəfrazı sərbolənd elə. Düşmənlərin zəlili nabud elə. Allah Peyğəmbər alı Peyğəmbərə xatir bizi o ağanın dualarından bəhrəmənd elə. Xəstələrimizə, ruhi xəstələrimizə, cismi xəstələrimizə şəfa verginə. Şəhidlərimiz, müştəhidlərimiz, din alimləri, bu Hüseyniyədən əsir-i xaç olanlar, onlar dünyasını dəyişiblər. Hamıların, məxsusən o şəhidlərimiz ki, İslam yolunda, İslam bayrağını uzatmaqda, İmam-ı Zaman əleyhissalamın gəlməyinə çalışırlar, xidmət edirlər, qanlarına bələşiblər. Hamılarının dərəcələri alidir, mütəali eləcənə. Allah Peyğəmbər, Ali Peyğəmbərə xatir müştəhidlərimizə, müsəlmanlara xidmət edənlərə, İslam bayrağını əlinə alıb İmam-ı Zaman əleyhissalama müntəzir olan alimlərimizə uzun ömür xoş gün əta eləcilər. Peyğəmbərə, Ali Peyğəmbərə xatir işğal olan ürəkləri, işğal olan torpaqları, işğalçı qüvvələrin şeytan fikrində olan və şeytan həyatın qabağa aparan insanların əlindən necat verginən. Ağamız İmam-ı Zamanın fərəzində təzil inayət elə. Bu cəmin ölənlərin, ağanın atasının, anasının ölənlərin mərhum ayımı olayı da burada zəhmət edib. Onun da ruhun şad eləcinən. Bi hürməti surətil mübarəkətil fatihəti mə'as-sələvat.